Kent değildi, nağıldı. Bir rəngbərəng nəğmə idi. Göy nəğmə, yaşıl nəğmə, sarı nəğmə. Bizim kənddə hər fəslin öz nəğməsi vardı. Qışda qarın nəğməsi, yazda suların nəğməsi. Biri vardı, biri yoxdu, bir gilas ağacı vardı. Bu ağacın sarılı, qırmızılı bir nağılı vardı. Və hər il yay başlananda, o nağıl da başlanırdı. Kənddə bağlar çox idi. Bu bağlarda gilas ağacları da çox idi. Ancaq biz təkcə Qulam babanın bağına gilaslı bağ deyərdik. Çünki o bağ da, o gilas da bizim idi. Qulam baba, gəlsənə, sən bizə gilas dərsənə! Gilas ki var, sırğadır. Gilası yiyən qarğadır. Qarğa deyil, quşdur, quş! Gilas yeyib, uçdu quş! Qarğa deyil, quşdur, quş! Gilas yeyib, uçdu quş! Qarğa deyil, quşdur, quş! Hər yarpağı bir nağıl, hər meyvəsi bir nəğmə,
O nağıl her yay başlanardı. O nəğmə her yay oxunardı. Və bir yay gilas yetişəndə davadır. Atalarımız gediş. Sağ salamat qayıtsınlar. Çay içəcəksən. Hə. Anamdan nigaran qalma. Oduna da özüm gedərəm. Ağlamıram, gözümə çöp düşüb. Bilirəm ağlamazsan, kişi sən atı. Qulam. Hiç soyutma. Kəndin yarısından çoxunu apardılar. Mən belə şey görməmişdim. Sabahın xeyir, Ayz Beydən, necəsən? Ay, qardaş, axı bu nə xəcalətdir bu qoca vaxtında? Dil ağız eləmək vaxtı deyil, qapını aç. Allah dadına yetsin, qulam. Bu davanı salanı görüm, ömrü boyu dalında day qulam. Oğluna kağız yazandan məndən də salam yaz. Uşaqdan çoxdandır ki, kağızat yoxdur, qulam.
Yazar yazar, ürəyini sıxma. Tezliklə dava qurtarar, özü gələr. Allah ağzından eşitsin. Gəl, gəl, gəl. İki dəfə biz sinifdən sinifə keçdik. İki dəfə bizim gilas ağacı çiçəklədi, bar gətirdi. Amma müharibə qurtarmırdı. Analarımız çöllərdə gecə gündüz taxıl biçdi, taxıl döydü. Biz də onlara kömək edirdik. Məktəbli çantalarımızda onlara çörək aparırdıq. Bir də gilas. Axı o gilas bizimkiydi. İndi biz gilası təkcə əlimiz çatan yerlərindən yox, lap yuxarı budaqlarından da dərə bilirdik. Axı ağac böyüdükcə biz də böyüyürdük. Ay dikə! Oğlum digarı gözden koymuş. Gözümüz aydın, uşaqlar büyüyüblər. Her ikisi qəşəng baladır. Elə məktəbdə de bir yerde otururlar. Dünən Sadığa bir parça çörək vermişdi. Aparıb yarısını Nigara verdi. Murat da öz payının yarısını həmişə mənə getirirdi. Amma evinə ayrı gəlin getirir. Ay kızlar, kanına yaman toy düşüb. Bir toy olsaydı. Babaya geldiler. Ana! Ay kaşar balam geldi. Kişidir, əsr kişidir. Size gilas getirmişik. Gilas getirmişsin. Hamıya payla bala. Boya ne kez yetişti gilas? Neçə növbarlara çatasın bala. Ne şirindir? Yine qulam dayının ağacındandır. Yerim o ağacı da min budak olsun. Onun ağacın yiyesini de. Qulam dayı yaxşı adamdır. Oy, maşallah, maşallah, necə də boya başa çatır. Yuxu idi mi? Həqiqət idi mi? Yoxsa o da bir nağıl idi? Analar yorulup yatanda, biz onların köməyine elə bil hardansa uçub gəlirdik. Hələ oraq tuta bilməyən əllərimiz, göyün oraq şəkilli ayını asanlıqla yerindən qopara bilirdi. Biz yatırdıq, arzularımız oyaq qalırdı. Arzularımız taxıl biçirdi, dərz bağlayırdı. Yuxu idi mi? Həqiqət idi mi? Yoxsa o da bir nağıl idi? Tembel! Tembel, tembel! Yatma uyan, tembel! Ne? Ne dedin? Mənəm tembel! Ha, tembel, tembel! Hara gidersen otur çayını iç. İstemirəm, qansı çayının ne ləzzəti. Bunun axırı bilmirəm ne olacaq. Birazdan quru çaya da möhtac olacaq, ay qula. Hə, arvat, deyəsən bu dava uzun çəkdi. Ey!
nədir bala? Anam deyir bu kəpəyi üyütsün. Bundan heç nə olmaz oğul. Daş azdır. Udar sənin bu kəpəyini, heç nə çıxmaz. Gedək. Gemi gelir lenkaran üste, birini daşa balık, birini de püste. Ne belalar olur men yazık üste, dili dili dili. Oks. Dili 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 dili. Dili dili hoş. Hoşe. Beh, beh. Kila sabah, kila sah. Hoşe, gel, gel ay heyvan. Kapı açıktı, kimse. Hoşe, gel içeri, yiyen olsun. Salam meleküm ay hala. Aleyküm salam, ne satırsan? Bu gilas ağacı seninki day hala. Kıyamet gilasdır. Maşallah, yaxşı da getirir. Ha, necə bəyəm? Bura kimin həyəti day hala? Sən haralsan ki ay qardaş, dəyirmançı qulamı tanımırsan. Bura qulamın həyətidir də. Dərmançı? Ha. Dərmançı. Yox ay hala, mən dərmançı mərmançı tanımıram. De görüm bu gilasın müştərisi var ya yox. Başa düşmürəm. Niyə başa düşmürsən ay hala? Bu gilası alıram. İstərsəm pul verirəm, istərsəm nohut, mərci, düyü, lobiya, hə? Bəh, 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 gilas deyil, məcundur, məcun. Səfəran da, sabın da, səfdələrdə nə istəsəm tapılar ay hala. Gilas deyil, xalis bald. Xala, gəl sevdələşək, nə istəyirsən verim. Çayım, qəndim, hər şeyim var. Axı, kişi evdə yoxdur. İçində vay arvad, kişini nə inirsən? Dili, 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 dili. Bu çay, tut. Bax, bu da qənd. Utanıb eləmə xala, bunları beh verirəm. Dərmançı gələndə ona deyərsən ki, bir-iki günə də özüm gələcəyəm. Zalım zındıq zamanə, okulu qoydum kəmanə. Hoş e, hoş! İşləyəcək oğul. Niyə işləmir ki? Axı, deyirsən daş acdı. Acdı, oğul, acdı. Yaxşı, bəs daş necə doyacaq? Axı, heç kəsə dən yoxdur onu doydura. Hə, elədir. Dən olmayanda daş da ac olur. Bu il gilas çox olacaq, Qulan baba. Ha, bol gilas olacaq, oğul. Bəs dava haçan qurtaracaq, Qulan baba? Tez qurtaracaq, lap tez. Nigarın dədəsi davadan qayıdacaq. Qayıdacaq. Məmişin dədəsi necə? Gələcək. Salam əleyküm. Əleyküm. Bəs mənim dədəm? Sənin dədən hamıdan tez gələcək. Bir dayan oğul. Yox, sən bilmirsən, Qulan baba. Mənim dedəm heç vaxt gəlməyəcək. Nə dedin? Mən bilirəm, qara kağız gəlib. Budur, bax. Hələ anama göstərməmişəm. Göstərməyəcəm də. Mənim balama. Heç vaxt göstərməyəcəm. Qoy anam bilməsin. Axı, mənim atam ölməyib, Qulan baba. Lap ölsə də... Ölsə də... Yox, o ölməyib, ölməyib. Yaxşı, yaxşı. Sakit ol, sakit ol. Fikirləş.
fikir eleme bala. Her şey düzelir. Her şey yaxşı olar. Yadındadır, məmiş ağacın budağını sındırmışdı. 3 gün gözümə görünmədi. Necəsən, Müşafər nənə? Sağ ol, ay bala. Anan necədir? Çox sağ ol, yaxşıdır. Torban aç. Belə. Get. Anan nigaran qalar. Gözlə dağıtmayasan. Çox sağ ol. Sağ olun. Xoş gəldin. Heç fikir vermişsən, ay kişi. Çayı qəndlə içirsən. Hə, qəndlə. Qəndi hardan almışsan? Cəmaat çörək də tapmır yeməyə. Elə cəmaatın hayındasan. Bir öz hayına da qalsana. Bəlkə... ...xalını da satım. Taxıl çıxanacan ötüşərik. Sonra çörək də bol olacaq. Darıq marvat hər şey yaxşı olar. Alverçi gəlmişdi. Gilası almaq istəyir. Bax, bunları da beh qoyub getdi. Bir bax, bu çay, bu da qənd. Deyəsən, sənin ağlın azalıb. Bu nə söhbət deyirsən? Ağac uşaqlarındır. Mən onların əlindən ala bilmərəm. Yox. Hər il uşaqların olub, qoy bir ildə sənin olsun. Özün bilərsən, mən qəndsiz də, çaysız da dolana bilərəm. Yaxşı, nə deyirəm ki, özün bilərsən. Bir dəfə deyirəm ki, qoy qızı göndərim sənin üçün su gətirsin. Hamımız deyirik, yazıq arvad, gör nə günə düşür. Səhərdən axşamacan o ağacın dibində hələtdir. Gilası uşaqlardan qorur, heç bundan çıxmayan iş. Yazıq qulam da küsüb gedib, deyirlər dəyirmandan çıxmır. Neyləsin, uşaqlardan utanır da, öyrəşiblər, əl çəkmirlər. Oh.
Müşaffer. Ne olur sana? Geldin. Geldim. Ne olur bakın. Halın pisti. Tutuyorum. Dur ayağa. Dur geleş. Bak böyle. Böyle. Terpenme, uzan. Sen dayan, bu saat samavarı kaynatıp çay içersen terlersen. Yok, çay istemre. Elini bana ver kulağım. Diye ağlama arvat. Yakşı koy görev. İsteyirsen ki ben de ağlayayım. Allah aşkına ne olur bak. Yok. Diyesen ben yatacağım. Ne danışırsan? Sabah tezden kuş kimi ayağa duracaksın. Bu saat. Deyirler, dava da bugün sabah kurtarır. Kentte bir kef olacak ki. Böyle. O alverçi yine gelmişti. İki tane sepet koyup gitti. Adı neydi? Gerek ki... Zafter Ali. Məftillər bizim kəndə uzaqdan gəlirdilər. O məftillər xəbər daşıyırdı. Pis xəbər, yaxşı xəbər. Ancaq bundan əlavə bizim kəndin öz xəbərləri də vardı. Bu xəbərlərin ən dəhşətlisi o oldu ki, bir gün biz Qulam babanın bazara gilas apardığını eşitdik. Gilas, gel ay müşteri, Gilas'a gel! Gel ay müşteri, gel! Yaxşı Gilas! Ora bak, ora bak. Sıçan olmamış da karcık dibi delir. Red Bull buradan, iki indiden olur mu dedi? Dayan Ayşe, dayan Aybala, dayan. Korkma kızım, korkma. Gel kızım, korkma. Gilas istiyorsan, götür. Götür benim balam. Götür. Ne kadar istiyorsan götür. Götürün benim balalarım, götürün. Dağılın buradan! İttirin buradan, red! Sizin elinizden pazarda alvere de hasret kalmışız. Neyin istem ekşi, deli olmuşsan nedir? Niye paylıyorsan? Satabilmişsen ver satak da bunu. Koy bir gilasa bakım. Bir yerde neçe verirsen. Bay bay, evin yıkılsın bu sebepler, benimkidir. O dermancı demek senmişsen, gül kimi gilasını niye gorbanla paylaşsın? Seni de yakıştan iram çakkal! Ben ha! Ay sağ ol! Cehennem ol! Neymişsen? Senin oğlum yok! Ay şey! Dayan görek, ağlı başına yok! Menden yakşı müşteri tanmayacaksın! Ay şey! Sadık!
kətdən çıxaq gedək. Hara? Bax ora, oradan da o yana. Bəs qurtlar? Nə qurtlar? Mən qurtdan qorxuram axı. Ey, qorxma! Görürsən, atamın bıçağıdır. Qurdun boğazın üzərəm. Mən orada olmuşam, atam orada yol çəkəndə. Bəs orada nə yiyərik? Necə yəni nə yiyərik? O vədi, ceyran ovlarıq. Sən ceyranı tutanmazsan. Nə olsun, ac qallıq. Mən 40 gün ac qalaram. İnanmırsan, gəl mərciliyək. Ancaq mən ac qalanmıram. Səhərdən açsan? Hə. Dur, gedək. Hara? Sənə gilas verəcəyəm. Hardan? Yerin bilirəm. Gəl, gedək. Kimse ne? Sadık? Ne iş gördüğünde oğul? Sana ne oldu? Ne oldu bana? Bir danış. Ne oldu sana? Döyme beni, döyme beni Gulam baba. Daha gelmerem, bir de elemerem. Bırak beni. Sen ne danışırsan? Öyle de şey olar. Bırak beni, bırak beni Gulam baba. Bir de gelmeyeceğim. Bırak beni. Bu ne danışır Allah? Oh, hayş edirim, bırak beni. Ne oldu? Ağrıdır. Haram, haram. Ağrım, kıçım baba. Oy bakalım görüm. Bu saat. Ay, bir dilemerem, gelmerem. Bu saat. Ay, kulağım baba. Bu nerede? Uşağa ne olup? Ağaçtan düşüp, bizim gilastan. Oy başım ağrı. Tez kapını aç. Sadık, ne durmuşsun? Tez un tap hamur ile, su kızdır. Eski yandır. Sadık, bir mene bak, aç gözümü. Aç benim balama, uzan, uzan, uzan. Ağrıdır, korkma, ağrıdır. Korkma, kadın oğlum, korkma. Ayağı bersedelenip, bari sınık olmasın. Can bala, evim yıkan bala. Bir avuç gilastan ötürü, bir avuç gilas. Görüm ağacı kökünden qurusun. Görüm zəhri mara qalsın o gilası. Gəl bala. Gəl gedək. Gedək. Ana. Thank you.
Her yarpağı bir nəğmə, her meyvəsi bir nağıl. Bəli, bu dünyada belə bir kənddə vardı və o kənddə bir qoca dəyirmançı yaşayardı. Harda, ben yerim bilirim, gidin.